ortada reallıq var. Hamı yaxşı dərk edir ki, iqtidar daxil və iqtidarın çevrəsində olan insanlar daxil dərk edir ki, faktik olaraq Azərbaycanda 2 müxalif qüvvə var. Və zaman-zaman baxmayaraq ki, Xalq Cəbhəsi və Müsavat partiyaları zaman-zaman bir-birlərinin arasında intriqaları olubdur, bir-birlərinə qarşı fikir ayrılıqları olubdur. Amma ümumi Azərbaycan naminə, dövlətçilik naminə hansısa bir xoşagəlməz proses olanda oyunu pozublar. Yəni, bunlar milli kimlikdən doğan partiyalardır. Ələxüsusən Müsavat partiyası milli kimliyimiz deməkdir. Yəni, dostlar yəqin ki, yanlış başa düşməz. Müsavat partiyası Azərbaycan insanının, Azərbaycanlıların müasir şəxsiyyət vəsiqəsidir. Və son illər siyasi arenada hərəkətlənmə məhdud olsa da, Müsavat partiyası, Xalq Cəbhəsi daha güclü idi, daha aktiv idi, daha perspektivli görünürdü. Və təbii ki, hakimiyyət də bunu necə görməlidir? Özünə təhlükə kimi görməlidir. Və indi söz-söhbətlər gəzir ki, məlum keçmiş prezident administrasiyasının rəhbəri Ramiz Mehdiyevlə bağlı açılan cinayət işi və oradakı deyilən siyah, halbuki nə ölkənin gücü strukturlarından, nə baş prokurorluq, nə dövlət təhlükəsizlik xidmətində, daxili işlər naziri, heç bir güc strukturu, qurum açıq şəkildə nə isə mətbuata ötürməyib və yaxud mətbuat xidmətlərindən açıqlama gəlməyib. Yalnız mediaya, yəni iqtidara yaxın media qurumları, saytlar müəyyən dezinformasiyalar yayırlar. Yəni, Azərbaycan qanunvericiliyində bir daha qeyd edirəm ki, bir cinayət prosesi gedirsə də, istintaqın gedişinə hər hansı xələl gətirəcək açıqlamalar olmamalıdır. Və dövlət qurumları hakimiyyət tərəfindən, ümumiyyətlə, hakimiyyət tərəfindən bir neçə qərar qəbul olundu. Keçən il, yəni 2024-cü ildə ki, istintaqın gedişinə zərər gətirəcək məlumatlar, materiallar yayılarsa və yaxud elə 2020-ci il müharibəsində də dövlət sirri əhəmiyyətli hər hansı məlumat yayılarsa, bu cinayət məsuliyyəti deməkdir. Bu prosesləri hökumət yönlü medialar nəzərə almır. Burada təbii ki, qeyri-peşəkarlıqdan da söhbət gedir ki, orada jurnalist kontingentinin əksəriyyəti bu məsələlərdən xəbərdar deyil və yaxud xəbərdar olanlar da gözə girmək üçün, daha yaxşı yerlərə çatmaq üçün. Amma mən əksini deyərdim, çünki məqsədli şəkildə deyirsə, tutaq, niyə o 50 nəfəri siyahıda iqtidar yetkililərindən danışmırlar? İndi orasını qeyd edəcəm. Biz ASTV, dövlət televiziyalarına, ictimaiyyətdəki müzakirələrə baxanda görürük, elə daha çox müxalif camiyənin, radikal dedikləri müxalifət camiyənin adları çəkilir. Başqa, halbuki Ramiz Mehdiyev gedənə qədər hamı onun yanındaydı, hamı onun başından dikirdi, tərifləyirdi. Bunda sübut eləməyə ehtiyac yoxdur. Yəni, burada artıq o jurnalistlər, məsələn, mən görməmişəm ki, Milli Təhlükəsizlik, daha doğrusu Dövlət Təhlükəsizlik Xidmətinin rəsmi məlumatı, Respublika Prokurorluğunun rəsmi məlumatı yazılsın, ondan istinad eləsinlər. Filan kəs də belə oldu. Hətta övladların işlərini çıxarması da az qala rəsmi olmur. Qəzetlərdən oxuyuruq. Bilirsiniz necədir? Zamanla Ermənistan, Azərbaycan, Rusiyanın ən yaxın forpostu mövqeyində dayanıb. İndi Rusiyadan, mərkəzdən qaçma eləmək istəyən hakimiyyət təbii ki, belə deyək, bir misal çəkim, Tərtər cinayətində hər kəsə məlumdur ki, bu necə baş verdi. Və bugün də o cinayətin əsas təşəbbüskarları çöldə gəzir. Təbii ki. Elə Nəcməddin Sadıqovla bağlı indi proseslər başlamalıdır. Neçə saatlıq, 8 saatlıq dindirmə olub həmin dönəmdə 2020 Qarabağ savaşında. Və Nəcməddin Sadıqovun belə deyək, bilərəkdən ona yanlış məlumatlar verilib ki, qarşı tərəfə məlumatlar ötürülsün və fərqli strategiya ilə aypara formasında hücum şəklində
müharibə aparılıb və qələbə qazanılıbdır. Yəni demək istədiyim nədir? Hakimiyyət özü öz daxilindəki satqınlarını artıq bilir. Və onların hamısını bir gündə, bir ayın içində sıradan çıxarsa, sütun çökər. Məsələn, Deməli, sütun həm də onlardan ibarətdir də. Niyə bunu etiraf eləmirlər? etməzlər axı. Etiraf etməzlər. Ona görə ki, hakimiyyətin zəif nöqtəsini, zəif nahiyəsini belə deyək, qarşı tərəf görər. Sevməyən qüvvələr görər. Deməli, hər şey çılpaqlığından alınmır. Bəli, hər şey çılpaqlıqla alınır. Məsələn, Nəcməddin Sadıqov getdi, qəfil istefaya göndərildi. Yerinə baş qərargah rəisi yeni təyin olundu. Sonra Səfər Əbiyev ondan qabaq istefaya getdi, Zakir Həsənov gəldi. Bu kimi şey ardıcıl olaraq aramlı şəkildə bu proses gedir. Və indi hakimiyyət o suala cavab verirəm ki, hakimiyyət yaxşı bilir ki, hansı güc qurumunda, hansı dövlət orqanında və hansı strukturlarda kimlər kimə işləyir. Və onu ehtiyatda saxlayır. Bunlara maraqlı qarşı tərəfdir. Qarşı tərəfə tam nəzarət edə bilmirlər axı. Qarşı tərəf, Qarşı tərəf yəni müxalif tərəf deməkdir. müxalif tərəf, demokratik qüvvələr, belə deyək. Və onları neytrallaşdırmaq. Amma burada qərəzli mövqe var. Çünki Azərbaycan iqtidarı dönəmində, hakimiyyət dönəmində, hazırki hakimiyyət dönəmində Azərbaycan qanunvericiliklərinə elə dövlət qurumlarında olan məmurların özü tabe olmayıb. Qanunlar kağız üzərində olub və qüvvəsini itirmiş formada cəmiyyətə aşılanıb deyə hakimiyyətin dediyi bir həqiqi sözü belə insanlar yalan kimi qəbul edir. Bax, bunun zəif nöqtəsi, bu idarə etmənin zəif nöqtəsi budur. Zamanında peşəkarların əlində olsaydı müəyyən strukturlar və milli qüvvə olsaydı. milli qüvvələr hakimiyyətin içində formalaşa bilsəydi, bugün Azərbaycan konstitusiyasına kimsə hörmətsizlik eləyə bilməzdi. Qanunlarına hər kəs tabe olardı. Qanunlar hansısa güclü, pullu şəxslərin marağına xidmət eləməzdi. Azərbaycanda məhkəmə sistemləri məlum məsələdir. Deməyimə ehtiyac yoxdur. Lazım olanda qanunlar işləyir. Bu qədər Azərbaycan hakimiyyətini təmsil edən və təyinatla müəyyən vəzifələrə gətirilmiş şəxslər, icra başçılarının özü ilə bu yaxında daha bir Rusarın icra başçısı həbs olundu. Nə üstündə? Rüşvətxorluq üstündə. Bu qədər rüşvətxor, bu qədər dələduz bu hakimiyyətin dönəmində öz işlərindən çıxırsa da, əks cəbhədə nə qədər dələduz olsa da, yüzünü yıxsan, orada onların bir icra başçısını taladığının yarısını talamayıb. Yəni, qərəzli baxımdan budur. Hansısa vəkil tutulur dələduzluqla. Bu yaxında dünən Namizəd Səfərov həbs olundu. Çox əqidəli, məsləkli, qanunlara hörmət edən və ehtiyaclı insanlara təmənnasız xidmət edən bir şəxs.